Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağa və videonu bəyənməyə sizdən xahiş edirik. Azərbaycan da iyunun 19-una gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşurun yarımadasında hava şəraiti əsasən yağmursuz olacaq. Mülayim şimal küləyi esəcək. Havanın temperaturu gecə 20-22 dərəcəC istiyi, gündüz 27-31 dərəcəC istilı olacaq. Bakıda gecə 20-22 dərəcəC, gündüz 29-31 dərəcəC istilı olacaq. Atmosfer təzyiqi 761 mm su sütunu təşkil edəcəyi nisbi tutubat 50-55% olacaq. Abşeron çəmərliklərində gözlənilən hava şəraiti mülayim şimal küləyi olacaq. Dəniz suyunun temperaturu şimal çəmərliklərində Sumqayıt, Novxanı, Pirşağ, Nardaran birgə əhza qrupada 22-23 dərəcəcədir. Cənub çəmərliklərində Türkan, Hövsan sahilində isə 23-24 dərəcə istilı olacaq. Azərbaycanın əksər rayonlarında isə hava yağmursuz olacaq. Akin gündüz bəzi şimal və qərb rayonlarında şimşək açacağı, qısa müddətli yağış yağacağı gözlənir, mülayim şəfqləisəcək. Havanın temperaturu 7-22 dərəcə C istidir, gündüz 31-36 dərəcə C. Dağlarda gecə 8-13 dərəcə C isti, gündüz 17-22 dərəcə C istilı olacaq.